Başdan ayağa suyun içindəsən ki. Bəs pəncəyi nədir? Pəncəyi nədir? Pəncəyimiz yoxdur. Əvəzində çörəyimiz, yağımız, qəndimiz var. Yeyin mənim şoppana balalar. Dalaşıb dalaşdım, daha yaxşı olmağa çalışdım Biraz vaxtım az, başımla taraz Xoşuma gəlmədi, elədim etiraz Yat, qalx və tək, qalq ki tək Etməyə başlayasam bunu Mən də hamı kimi dəyərsizəm Bəzən bacarıqsız və fərsizəm Düşündüyce